Salam dostlar, hər vaxtınız xeyirli olsun. Belə bir qərara gəldim ki, gün videoları çəkim. Bu praktikada bir neçə əmlakçının da etdiyidir. İstər Azərbaycanda da səhv etmirəmsə var. Amma doğru yön verilmədiyini düşünürəm. İnsan çəkərsən yedim, içdim, nə bilim orada gəzdim, burada gəzdim deyə paylaşımlar edir. O maraqlı deyil digər insanlara, nə də faydalı deyil digər insanlara deyə düşünürəm. Bu videolar həm faydalı olmaq üçün yeni bu işə başlayanlara faydalı olacağını da düşünürəm. Çünki yeni bir bu sahəyə başlayan dostların ən çox özüm daxil olan etdiyimiz səhvlərdən biri şirkətdə başlayırsan işləmək, sənin qabağına bir baza qoyulur və sən o baza ilə başlayırsan işləməyə. Sən bir Mərdəkanda ev paylaşırsan, bir Balidə paylaşırsan, bir də Sultəpədə paylaşırsan. Misal olaraq bu ərazilər deyirəm. Niyə? Çünki bu insanlar doğru yönləndirilmir, əksərən ərazi işlənilmir. Bu özümün də ən çox əziyyət çəkdiyim məsələlərdən biridir. Çox təəssüf ki, bunun zamanla başımız dəyərək 2-3 ilə öyrəndiyimiz şeyi mən bu videolarla həm özüm üçün motivasiya verici bir şey olacaq, həm də bu sahədə yeni başlamaq istəyən yoldaşlara bir yön olacağını fikirləşirəm. Elə olsun, inşallah növbəti videolardan görüşərik inşallah.